Xoş gördük əziz izləyicilərimiz. Gözəl vətənimiz Azərbaycanın milli sərvətlərindən, hər daşından, tər qarışından nə qədər söhbət atsək də, təbii ki, bir söhbətə, bir görüşə bunu sıxdıra bilmərik. İllərlə ürəyində Qarabağ nəskili ilə yaşayan vətənimiz, şükürlər olsun ki, bu gün öz doğma torpaqlarına qovuşa bilmişdir. Bu gün Qarabağımızın incilərindən sayılan, şöhrəti ilə dünyaya səs salan Qarabağ atlarından danışacağıq. Arxeoloji qazıntılar və tarixi materiallar sübut edir ki, Azərbaycan atları çox qədim tarixə malikdir. Ən qədim dövrlərdən Azərbaycandan Rusiyaya, İranə, Ərəb ölkələrinə, Avropaya törədicı ayğır və mədyanlar aparılmışdır. Bir çox tarixi faktlar göstərir ki, dünyada ən geniş yayılmış Ərəb atlarının, təmiz qanlı İngilis atlarının formalaşmasında Qaraqay atlarının müəyyən rolu olmuşdur. Qarabağ atları qızılı-kürən rəngini günəşdən, güc və qüdrətini dağlardan alan dağ minik at cinsidir. Azərbaycanın milli at cinsi olan bu atlar Asiya və Qafqazda ən qədim at cinsi hesab olunur. Qarabağ atlarının 4 növü mövcuddur: Maymun, qarnı yırtıq, əliyetməz və toxmaq. Onlar yüksək sürətlə seçilir. Qarabağ atı hündür və çevikdir. Möhkəm bədən quruluşuna malikdir. Alın və burun sümükləri yaxşı inkişaf edib. Gözləri qabarıqdır. Boynu orta uzunlukda, hətta bir qədər də gödək hesab olunur. Qara Bağ atını digər atlardan fərqləndirən əsas əlamətlər onun parıldayan narıncı rəngdə olmasıdır. Yalı və quyruğunun ucu qızarmış tünd şavalı rəngdə olur. Dərisi nazik, tükləri yumşaq və parıltılıdır. Qarabağ atlarının qızıl əsri 18-19-cu əsrlər hesab edilir. Məs bu dövrdə cinsin ən tipik nümunələri Qarabağ xanları Pənah xanın, İbrahim xanın, Mehdiqullu xanın, Cəfərqullu xanın və Xurşudbanı Natəvanın at fermalarında yetişdirilib. O dövrlərdə Qarabağ atları bir çox beynəlxalq sərgilərdə təmsil olunub və yüksək yerlər tutublar. Xan qızı Natavana məxsus Əliyetməz adlı ayğır 1867-ci ildə onun Rusiya at sərgisində, Xan ləqəbli at isə həmin il Fransa da keçirilən sərgidə mükafat alıblar. Üstəlik Parisdə keçirilmiş at sərgisində nümayiş etdirilmiş və gümüş medalə layiq görülmüş. Xan ləqəbli Qarabağ atını görən fransız qadınları onun rənginə valeh olmuş və saçlarını açıq qızılı kürən rəngində boyamağa başlamışlar. Mənalı faktlardan biri də odur ki, Çar Rusiyası dövründə orduda 9000 qaraqbağ atı olub. Qaraqbağ atının Avropaya gəlişi tarixində 1956-cı ildə mühüm yer tutur. O vaxt Böyük Britaniyaya səfər edən Sovet rəhbəri Nikita Xrushov, kraliçə 2-ci Elizaveta Ağdam atçılıq zavodundan olan Zaman adlı qaraqbağ atı da bağışlayıb. 19-cu əsrin ortalarından başlayaraq Qaraq bat atları ümumdünya at sərgilərində iştirak etməyə davam etdirib. Belə ki, 1866-1869-1872-ci illərdə Moskva sərgilərində iştirak edib. 1980-ci ildə Moskva aksiyonu vasitəsilə çoxlu sayda Qaraq bat atlarının bir çox xarici dövlətlərə, o cümlədən Almaniyaya, Hollandiyaya, İsveçrəyə, İtaliyaya, Fransiyaya və digər xarici ölkələrə satılması qeydə alınıb. Həmin illərdə respublika daxilində də zavoddan çoxlu sayda damazlıq atları satılmışdır. Qürur verici faktlardan biri də İsveçrəli at saxlayan Hans Gutmeier isə hətta malikanasının qarşısında 19-cu əsrin məşhur Qaraqab ağatı Əliyətməzə heykel də qoyub. Başqa bir maraqlı faktda isə Almaniyanın Frankfurt şəhərində Verena Solyan adlı xanımın rəhbərliyi ilə Qəbələq atlarının dostları klubu da fəaliyyət göstərir. Bu qrupun təşəbbüsü ilə Almaniyada Qəbələq atlarının kataloquda dərrc olunub. 20-ci əsrdə Qəbələq at çinsinin tarixində ən önəmli hadisə kimi ixtisaslaşmış Ağdam atçılıq zavodunun yaradılmasının əsas rolunu oynamışdır. 1993-cü ildə Ağdam rayonunun erməni təcavüzü tərəfindən işğal edilməsindən sonra Azərbaycanın milli sərvəti, yerli genofondumuzun əsaslarından olan Qaraqab ağları köçgündük həyat yaşayır və zavod 1994-cü ildən Ağcaqəbədi rayonunun xam torpaq ərazilərində fəaliyyət göstərir. Azərbaycan Respublikası Prezidentinin heyvandarlığın maddi-texniki təchizatının yaxşılaşdırılması ilə bağlı tədbirləri haqqında 21 avqust 2015-ci il və 22 fevral 20 17-ci il tarixli sənəncamlarına əsasən Ağcabədi rayonunun Xam Torpaq adlanın ərazilərində 35,5 hektar sahədə beynəlxalq standartlara uyğun müasir avadanlıqlarla təchiz edilmiş açıqlı kompleksi inşa olunmuşdur. 2018-ci ilin noyabr ayında açıqlı kompleksinin açılışında prezident İlham Əliyev və ölkənin birinci xanımı Mehriban Əliyeva da iştirak etmişdir.